Zalın Paşinyan bəyanat verir ki, mən Azərbaycan ərazisi bütövlüyünü tanıyıram və yaxud hansısa bir digər erməni rəsmisi, Ermənistan rəsmisi daha doğrusu, bəyanat verir ki, mən Azərbaycan ərazisi bütövlüyünü tanıyıram. Bu, hələ Azərbaycan ərazisi bütövlüyünü tanımaq demək deyil. Düşünürəm ki, biz əvvəlcə Ermənistanla sülh müqabiləsində çalışmalıyıq. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman təhlükəsizlik məsələləri üzrə ekspert Ərastun Orucu söyləyib. Paşinyan və yaxud da ki, hər hansısa Ermənistan rəsmisi bəyanat verirsə ki, mən Azərbaycanın ərazi bütövlüyünü tanıyıram, bu hələ ərazi bütövlüyünü tanımaq deyil. İki tərəfli sülh müqaviləsi imzalayanda və həmin şərt o sənəddə öz təsdiqini tapanda ərazi bütövlüyümüz tanınacaq deyə o əlavə edib. Məsələn, mən düşünürəm ki, biz öncə Ermənistanla sülh müqaviləsinə çalışmalıydı. Əvvəllər də demişəm bu fikrimi. Bu gün də onun üzərində dayanıram ki, bizim üçün önəmli Ermənistanı prosesdən kənarlaşdırmaq idi. Necə kənarlaşdırmaq? Stalin Paşinyan bəyanat verir ki, mən Azərbaycan ərazi bütövlüyünü tanıyıram və yaxud hansısa bir digər erməni rəsmisi, Ermənistan rəsmisi daha doğrusu, bəyanat verir ki, mən Azərbaycan ərazi bütövlüyünü tanıyıram. Bu, hələ Azərbaycan ərazi bütövlüyünü tanımaq demək deyil. Bu, o zaman olur ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalansın və orada həmin müqavilədə qarşılıqlı ərazi bütövlüyünü tanıma öhdəliyi öz təsdiqini tapsın. Orada təsbit olunsun. Hə, bu halda demək olar ki, biz artıq Ermənistanı bu prosesdən kənara qoymuşuq. Və diqqət yetirdisə, gedən sülh danışıqlarında da Qarabağ amili yox idi ümumiyyətlə. Məsələn, Brüsselin iştirakına gedən sülh danışıqlarında Qarabağ söhbəti yox idi, ümumiyyətlə yox idi, adı da çəkilmirdi. Amma son proseslər Qarabağı, yəni Qarabağ dedikdə mən hər dəfə bunu təkrarlamaq istəmirəm. Mən Qarabağın dağılış hissəsində erməni icmasının yaşadığı və Rus demək, silahlı qüvvələrinin nəzarətində olan ərazini iş növbədə nəzərdə tuturam. Biz onu faktiki olaraq beynəlxalq müzakirə predmetinə çevirdik. Bu bizim xeyrimizədirmi? Əlbəttə bunu söyləmək bugün çətindir. Bilirsiniz ki, artıq bizə qarşı hansısa BMT qətnamələrindən söhbət gedir mümkün qətnamələrdən, hansısa sanksiyalardan hətta Azərbaycana qarşı böyük bir kampaniya aparıldı və bu kampaniya bugün də davam etməkdədir. Bu mənada əlbəttə ki, bunu bəlkə də fərqli şəkildə və fərqli zamanda etmək olar.